Hazreti Aleyhisselam hətta nə ilənsə razılaşmadığı insanlarla belə davranmayıb. Bütün xəlifələr, üç xəlifənin hər üçünə məşvərət, məsləhət verib. Müxtəlif məsələləri çatdırıb. İkinci xəlifə Romalılarla müharibəyə gedəndə Həzrət Əli dedi ki, sən hara gedirsən, qabağa düşüb gedirsən. Sən İslam cəmiyyətinin rəhbərisən, sən pənah yerisən, sığınacaqsansa, sən özün dayan, sərkərdələri göndər. Çünki hamı sənə sığınır. Əgər şəxsi dava aparsaydı, deyərdi, qoy getsin elə, ölsün. Qoy getsin, aradan getsin. Amma ona məsləhət verir ki, özün qabağa düşüb getmə. Bu mərhələdə sənin cəmiyyəti idarə eləməyə ehtiyac var. Bu, İslamın tarixidir. İbn Abbas'a deyir, Nəhcül Bəlağada da var bunların çoxsu ki, üçüncü xəlifəni o qədər müdafiə elədim ki, axırda qorxdum ki, günaha düşərəm. Günahın sərhəddinə az qaldım özümü yaxınlaşdırım, onu müdafiə eləmək üçün. Onun evini mühasirəyə almışdılar, İmam Həsənlə İmam Hüseyni göndərir ki, nəyin bahasına olursa olsun, mühasirəni yarın aparın ona, ailəsinə yemək çatdırın. İkincisi deyirlər ki, Əbu Lölə adında İranlı Əlinin eşqinə görə getdi, ikinci xəlifəni öldürdü, ona rəhmət göndərirlər. Tarixə baxırsan, görürsən ki, o İranlı, amma Yahudi əsilli İranlı idi, onu qardaşını Ömərin qoşunu qətlə yetirmişdi, qardaşının intiqamını almaq üçün gəldi, xəlifəni öldürdü. Bunun Əli Əleyhisselama nə aidiyyəti var, mən bilmirəm. Əli Əleyhisselam əvvəl gündən xəlifə öldürülməyinə müxalif idi. Çünki cəmiyyətdə mənfi bir president yaradırdı xəlifənin öldürülməsi. Deyirlər, Əbu Lölə xanım Zəhranı şad edib, ona görə Eydüz Zəhra keçirdirik. Rufi Əl-Qələm, bir dənə hədis də uydurublar ki, həmin gün deyir, kim nə günah eləsə yazılmır. Xanım Zəhra o qədər şaddır ki, həmin gün, bunu bizim məktəbə mənsub olan adamlar, özlərini mənsub sayan insanlar keçirir. Ki, o gün nə istəyirsən elə, nə günah istəyirsən elə yazılmır. Çünki xanım Zəhra şaddır, filankəs dünyasını dəyişib. Bu hədisi araşdırırsan, görürsən ki, 500 neçə ildir, 510 il. Bundan qabaq bizim hədis kitablarımızda peyda olub bu hədis, sənədi çox zəifdir. Əli Əleyhisselam Siffeyn döyüşünə gedir, yolda baxır, görür arxada onun öz səhabələri, öz ətrafı Muaviyyənin adamlarını söyür. Təhqir edirlər. Həzrət Əleyhisselam dayanır, deyir ki, mənim acığım gəlir sizin bu sözləri danışmağınızdan. Mən nifrət edirəm bu sözlərə.